İki dəfə ailə qursa da, heç birində bəxti gətirmədi. Biz səni saxlamışıq 9 il, gərək bizim qızımıza baxasın. Övladları ondan üz döndərdi. Hərdən birdən qızım bilə gedirəm, o da ev istəyir. Özünün 7 dənə otağı var. Ahıl yaşlı atanın göz yaşları ürəkləri dağladı. Hamısını çox istəyirəm. Gedib axtarmışam, ancaq tapamam. 8 aprel 12:45-də çıxış yolunda. Verilişin sponsoru Zərif Çayları.